Bu məsələ mümkünsüz bir məsələdir. Çünki Türkiyə dövlətinin ən üst səviyyədə rəsmiləri, həm Türkiyə Cumhuriyyətinin prezidenti, Türkiyə Cumhuriyyətinin baş naziri bunu Azərbaycana səfərləri zamanı da bir neçə dəfə də açıqlayıblar ki, Azərbaycan torpaqları işğaldan azad olmadan Ermənistanla sərhədlər açılmayacaq. Ona görə də biz inanırıq ki, Türkiyə dövlətinin ən üst səviyyəsində verilən bu bəyanatlar öz belə deyək, hər zaman qüvvədə olacaq və bunun başqa bir hansı yanaşma olmayacaq. Nə qədər ki, Ermənistan dövləti, Ermənistan Azərbaycan torpaqlarını işğaldan azad etməyib, o qapılar açılmamalıdır və Türkiyə dövləti də, qardaş Türkiyə dövlətimiz də bunu vurğulayıb ki, ən üst düzeydə bunu vurğulayır ki, o sərhədlər açılmayacaq. Avropa Birliyinə Türkiyənin daxil olma kriteriyaları içərisində kriteriyalar var. Bu qapının açılması kriteriyalar yalardan biri deyil. Amma Avropa Birliyi Qərb daimi təzyiq edir Türkiyəyə. Amerika Birləşmiş Ştatları da, Fransa da, Avropa Birliyi də, hətta Rusiya da istəyir. Yəni bu istiqamətdə Türkiyəyə təzyiqlər var. Avropa Birliyi tərəfindən də bu təzyiqlər var ki, o qapıları açın və s. Amma Türkiyə dövləti müstəqil siyasət yürüdür. Türkiyə dövləti böyük bir dövlətdir, güclü dövlətdir və müstəqil siyasət yürüdür və Türkiyə dövlətinin maraqlarına da o qapının açılması belə bir vəziyyətdə ki, Ermənistan işğal etdiyi Azərbaycan torpaqlarından çəkilmir, Türkiyənin ərazi bütövlüyünü tanımır, Türkiyəyə soyqırım iddiaları ilə, qondarma soyqırım iddiaları ilə çıxış edir Türkiyəyə qarşı. Belə bir vəziyyətdə Ermənistanın nə Azərbaycan torpaqlarını işğal etmə niyyətini ortaya qoymadığı bir halda, Türkiyəyə qarşı bu yalan iddialarını, böhtanlarını son qoymadığı halda bu qapıların açılması Azərbaycanla bərabər Türkiyə dövlətinin də maraqlarına uyğun deyil, maraqlarına ziddir. Ona görə də mən düşünürəm ki, bu təzyiqlər nə qədər olursa olsun, Türkiyə bu məsələdə prinsipal mövqeyini nümayiş elətdirməkdə davam edəcək və o açıqlamalar ki, ən üst səviyyədə Türkiyə dövləti tərəfindən verilib, o belə deyək, məsələlər hər zaman qüvvədə olacaq. Və mən bir daha da vurğulayıram, bu məsələ isə kriteriya olaraq Avropa Birliyinin bu məsələni belə deyək, hansısa şərt kimi qoyma ixtiyarı yoxdur, haqqı yoxdur. Çünki bu bir dövlətin daxili işlərinə qarışmaq deməkdir. Avropa Birliyi tərəfindən Türkiyənin daxili işlərinə qarışmaq deməkdir və Türkiyə ilə Avropa Birliyi arasındakı razılaşmaya görə o şərtlər ki var, Kopenhag kriteriyaları deyilər, o kriteriyaların içərisində də bu məsələ şərt kimi irəli sürülmədiyindən hər hansı bununla bağlı Türkiyəyə belə deyək, təzyiqlərin edilməsi də Türkiyənin artıq daxili işlərinə qarışma anlamındadır. Ona görə mən düşünürəm ki, Türkiyə dövləti bu kimi hansısa təklif və çağırışlara heç zaman Avropa Birliyi tərəfindən müsbət cavab verməyəcək. Avropa Birliyi bu təzyiqi etməkdənsə Amerika, Avropa Birliyinin mərkəzi ölkələrindən biri kimdir? Fransa. Bu iki ölkənin ikisi də ATƏT-in Minsk qrupunun həmsədrləridir. Türkiyəyə sərhədləri Ermənistanla açın deyə təzyiq etməkdənsə, onlar həqiqətən istəyirsə o sərhədlər açılmağını istəyən o ölkələr ilk öncə Ermənistana təzyiq etməlidirlər. Türkiyəyə deyil. Çünki o qapıların bağlı qalmasının səbəbi Türkiyə dövləti deyil. Türkiyə Ermənistan müstəqilliyinə əldə edəndə müstəqilliyini tanıyıb və sərhədlər açıq olub. Türkiyə o sərhədləri məhz Azərbaycan torpaqlarını Ermənistan işğal etməyə davam etdiyi zaman Kəlbəcərin işğalından sonra qapıyıb və Ermənistanın bu işğalçılıq siyasətində bir etiraz olaraq, bir təpki olaraq. Ona görə də o qapıların açılmasının yolu Türkiyədən deyil, Ermənistandan keçməlidir. Və o Avropa Birliyi də, o beynəlxalq təşkilatlar da Türkiyə deyil, Ermənistana təzyiq etməlidirlər ki, sən işğal etdiyin torpaqları azad et. Bizim qəbul etdiyimiz qətnamələri yerinə yetir. BMT Təhlükəsizlik Şurasının 5 üzvündən ikisi də Amerika ilə Fransa eyni zamanda. Bizim qəbul etdiyimiz qətnamələri yerinə yetir. Ondan sonra işğal etdiyin torpaqları işğaldan azad et, o zaman o sərhədlər öz-özünə açılacaqlar. Əgər Ermənistan Azərbaycan torpaqlarını işğaldan azad etsə, Türkiyəyə qarşı bu yalan böhtan iddialarından əl çəksə, təbii ki, Azərbaycan da Türkiyədə heç zaman heç kəsə qarşı düşmənçilik etməyib. Buna Ermənistan özü yaradıb bu vəziyyəti və bu vəziyyəti düzəltmək üçün də addımı nə Türkiyə, nə Azərbaycan deyil, məhz Ermənistan atmalıdır. Amma təəssüf ki, onlar təzyiqi
Ermənistan etməyə əvəzinə daha çox Azərbaycan və Türkiyə edilər. Bu da yanlış yanaşmadır, ədalətsizlikdir, ikili standartdır. Ona görə də biz belə ədalətsiz, ikili standart yanaşmalara da hər zaman olduğu kimi Azərbaycan və Türkiyə olaraq bundan sonra da sərt etirazımızı bildirərək sizin təzyiqin yolu, bu qapıların açılmasının yolu da Ermənistandan keçir. Ermənistan işğal etdiyi torpaqları geri versin. Türkiyə qarşı yalan qondarma iddialarından vaz keçsin, o zaman normal, əgər qonşuluq istəyirsə, o qapılar da onların üzünə ondan sonra açıla bilər. Ona görə mən hesab edirəm ki, Türkiyənin bu mövqeyində hər hansı bir dəyişiklik olmayacaq.